Ötən gün Azərbaycan Premier Liqasında 19-cu tura yekun vurulub. Premier Liqanın ilk görüşü bazar günü Lənkəranda baş tutub. Burada ev sahibləri turnir cədvəlinin sonuncu pilləsində qərarlaşan rəvanı qəbul ediblər. Lənkəran təmsilçisinin yeni heyətlə hansı nəticəni qazanacağı maraqla gözlənilsə də, maliyyə problemi ilə əlaqədar çətin günlərini yaşayan komandaların dueli bir o qədər də baxımlı alınmayıb. Futbolçular 90 dəqiqə ərzində mübarizəni əsasən meydanın mərkəzində aparıblar. Tərəflər çox çalışsalar da çərçivəni dəqiq nişan ala bilməyiblər. Görüş elə başladığı hesabla da bitib. 0-0. Oyun sonrası mətbuat konfransında komandaların çalışdırıcıları qarşılaşmanı belə şərh ediblər. Gol imkanlarımız var idi. Sadəcə onu dəyərləndirə bilmədik. Yəni, bəlkə də bu sezon ərzində oynadığımız ən çox gol şəraiti yaratdığımız bir oyundur. Sadəcə bir gol yetərdi ki, biz ondan sonrasının davamını gətirə bilək. İndi bunların üzərində işləyəcək, yəqin ki, gələcək. Çatışmayan yerlərin üzərində işləyəcək. Çox gərgin oyun keçdi. Baxımlı futbol alınmasa da buna bir amil var ki, yəni ilk oyun çox vaxtı elə bax belə alınır. Əsas ehtiyat edilədiyim şey bu oyundan qabaq bir şey var idi ki, uşaqların fiziki durumundan biraz yana çox geri qalmışıq oldu komandalara rəğmən. Çalışacaq gələn oyunlarda bu amili aradan götürək. Qeyd edək ki, Xəzər Lənkəran Rəvanla qarşılaşmadan sonra heyətini daha iki futbolçu ilə gücləndirib. Bu elə Rəvanın heyətindən ayrılan Vüqar Bəybalayev və Tural Qürbətovdur. Hər iki futbolçu ilə bugün bir illik rəsmi müqavilə bağlanıb. Qeyd edək ki, Bəybalayev və Qürbətovla bir neçə gün əvvəl şifahi razılığı əldə edən Xəzər Lənkəranın müqavilələri bugün imzalamasının səbəbi Rəvan rəhbərliyinin xahişi ilə bağlı olub. Belə ki, qış fasiləsindən sonra çempionatda ilk oyununu Xəzər Lənkəranla keçirən Aslanlar həmin görüşdə Vüqar və Turalın onlara qarşı oynamasını istəməyiblər və bu istək də Cənub təmsilçisi tərəfindən anlayışla qarşılanıb.